Ağdaş şəhərinin içməli su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması işləri bu il tam yekunlaşacaq. Artıq şəhərdə su və kanalizasiya şəbəkələrinin tikintisi başa çatıb. Hazırda tullantı su təmizləyici qurğunun inşası davam etdirilir. Şəhər əhalisini keyfiyyətli içməli su ilə təmin etmək üçün 8 subarteziyan quyusu qazılıb. Ümumi tutumu 10.000 kub metr olan 2 su anbarı və nasos stansiyası inşa edilib. Su mənbəyindən şəhərə 13 kilometr magistral su xətləri çəkilərək paylayıcı şəbəkə ilə birləşdirilib. Ötən il dövlət başçısının imzaladığı sərəncama əsasən Ağdaş şəhərində 4 yeni subarteziyan quyusu qazılıb. Həcmi 5.000 kub metr olan yeni su anbarı inşa edilib. Eyni zamanda yeni su mənbəyindən şəhərə qədər 6,7 kilometr magistral su kəməri tikilib. İçməli su və kanalizasiya şəbəkələrinin genişləndirilməsi işləri aparılıb. 183 kilometr su şəbəkəsi, 7700 su ev bağlantısının tikintisi tamamlanmışdır. Bundan əlavə şəhər ərazisində 166 kilometr kanalizasiya şəbəkəsi qurulmuş və 9,6 kilometr kanalizasiya kollektorunun tikintisi işləri 100% başa çatmışdır. Şəhər ərazisində hal-hazırda 30.000-ə yaxın əhali yeni yaradılmış şəbəkədən istifadə edir. Hazırda məhsuldarlığı sutqada 10.000 kub metr olan tullantı su təmizləyici qurğunun tikintisi gedir. Layihə çərçivəsində Ağdaş su kanal sahəsi üçün müasir tipli yeni inzibati bina tikilib. Qeyd edək ki, yeni layihənin icrasına qədər Ağdaş şəhərində 1950-1960-cı illərdə yaradılmış su təchizatı və kanalizasiya sistemlərindən istifadə olunurdu. Şəhərə içməli su Türyançayda quraşdırılmış drenaj sistemi vasitəsilə fasiləli rejimdə verilirdi. Şəhərdə mövcud olmuş içməli su və kanalizasiya şəbəkələri bütün abonentləri əhatə etmirdi və istismara yararsız vəziyyətə düşmüşdü.